Reala baxırsınız, artıq bugündən etibarən Bakı və Abşeronda Novruz bayramı yarmarkaları təşkil olmasına başlanılıb. Qeyd edək ki, kənddən şəhərə adlı bu yarmarka Bakı və Abşeronda 3 fərqli zonada təşkil olunacaq və yarmarka mart ayının 19-una qədər davam edəcək. Hazırda bizim yanımızda Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov var. Vüqar müəllim, xoş gördük. Xoş gördük. Başdan gələn bayramınız mübarək olsun. Sizin də bayramınız mübarək olsun. Sağ olun. Bizə zəhmət olmasa bu yarmarka haqqında məlumat verərdiniz. 3 fərqli zonada olacaq. Bunlar hansı zonalardır? Ümumiyyətlə, burada qiymətlər necə tənzimlənir və neçə çeşiddə məhsullar təqdim olunur? Təşəkkür edirəm. Bildiyiniz kimi biz artıq mart ayından başlayaraq, fevralın sonlarında mart ayından başlayaraq biz artıq yarmarkaları bərpa eləmişik. Pandemiya səbəbiylə kütləvi tədbirlərin keçirilməsində haqlı olaraq müəyyən məhdudiyyətlər var idi. O məhdudiyyətlər aradan belə vəziyyət səngidiyinə görə və müəyyən fermerlərə dəstək məqsədi ilə zərurət yarandığına görə təbii ki, bizdə razılaşma əsasında bu yarmarkaların fəaliyyətini artıq bərpa etdik və bu məsələ də nədən ibarətdir? 3 nöqtədə hələlik. Bilirsiniz ki, əvvəlki illərdə daha çox nöqtələrdə olurdu. Daha uyğun olan sanitariya qaydalarına, gigiyena qaydalarına daha yaxşı riayət oluna biləcək bir şəraitin yaradıldığı nöqtələri seçdik ki, az olsun, amma hər şey qaydasında olsun. Bilirsiniz ki, bu günləri tək Azərbaycanda yox, bütün ölkədə ən çox, ən böyük problem pandemiya ilə bağlıdır, koronavirusun yayılmasına bağlıdır və bu baxımdan sanitar gigiyenik normalara əməl olunması ən vacib məsələdir. Bu səbəbdən ən çox sual verilmiş ki, niyə əvvəllər çox idi, müxtəlif nöqtələrdir, indi 3 nöqtədədir. Hazırda Kənsik metro stansiyasının çıxışında ki, biz yarmarkadayıq. Bundan başqa İnqilab kinoteatrının yaxınlığında Binəqədi rayonu ərazisində yarmarka fəaliyyət göstərir və eyni zamanda 3-cü yarmarkamız Abşeron rayonu ərazisində Xırdalanın Heydər Əliyev prospektində Xırdalanda fəaliyyət göstərir. Yarmarkaların təşkilində əvvəlki prinsiplərimizdən elə bir ciddi bir fərq yoxdur. Fermerlər, kimlər ki, məhsul çıxartmaq istəyir, onlar aqrar tədarif və təsisat açıq səhmdar cəmiyyətinin rəsmi saytında qeydiyyatdan keçirlər və o həmin fermerlər arasında seçim edilir məhsul seçdiyinə görə və təbii ki, fərdi danışıqlar da olur, məhsulun həzmindən də asılıdır. Məsələn, bu dəfəki Novruz yarmarkamız bir həftə təşkil olunacaq və fermerin bir gün satış həcmi həyata keçirəcək bir fermerin gəlməsindən daha çox yarmarkanın davamlı fəaliyyətini təşkil etmək üçün daha çox məhsul gətirə biləcək fermerlərə üstünlük verilir. Təbii ki, 30 fərqli zonadan 60 fermerdir, 100-ə yaxın. Bəli, təxminən 30-a yaxın zonadan müraciət ediblər fermerlərimiz. Əksəriyyəti də müraciətləri dəyərləndirilərək Aqrar Tədarük Təsisat Açıq Səhmdar Cəmiyyəti tərəfindən fermerlərin nəqliyyat problemini biz həll etmişik. Yəni, bunların logistika məsələsini biz həll etmişik. Bilirsiniz ki, istənilən ölkədə tək söhbət Azərbaycandan getmir, məhsulların qiymətinə təsir göstərən əsas amillərdən biri nəqliyyat xərcləridir. Və o nəqliyyat xərclərini biz öz üzərimizə götürdüyümüzə görə və fermerləri burada pulsuz piştaxtalar, tərəzilər və digər vasitələrlə ki, hansı ki satış nöqtəsində ehtiyac var, bunların hamısı pulsuz təmin olunduğuna görə və təbii ki, yarmarka sözün əslində aslında bir alternativ olur. Bu günləri kənd təsərrüfat məhsulları hansı obyektlərdə satılır? Supermarketlərdə, məhəllə marketlərində satılır, bazarlarda satılır və təbii ki, əsas bu üç istiqamətdə satılır və bir də fermerlərə bir növbəti bir alternativ təşkil edirik ki, bu nöqtələrdə də satın, əhalinin daha çox tələbatının olduğu ərazilərdə və nəticə etibarindən yarmarkalarımız bir neçə müddətdir davam edir, həftə sonları yarmarkalarımız başlayıbdır. Apardığımız müşahidələr, təhlillər göstərir ki, qiymətlər ucuzdur. Təbii ki, burada satış qiymətində fermer müəyyənləşdirir. Daha qiymətlər liberal iqtisadiyyatdır, bazar anlayışının özündə bu var ki, tələb təklifə görə müəyyənləşir qiymətlər və söhbət tək yarmarkadakı məhsula tələbdən getmir, ümumilikdə paytaxtdakı bu məhsula, konkret məhsul olan tələbdən və ona olan təklifdən gedir. Nəticə etibarilən fermerlər özləri müəyyənləşdir, amma yenə də nəqliyyat xərclərini biz üzərimizə götürdüyümüzə və burada satış nöqtələrində fermerləri hər bir şeylə pulsuz təmin etdiyimizə görə ki, fermerin əlavə xərci yoxdur.
O baxımdan burada yarmarkada qiymətlər digər nöqtələrə nisbətən, bəyək saydığım o satış nöqtələrinə nisbətən aşağıdır. Amma yarmarkanın təşkilində məqsəd heç də o deyil, hədəf heç də o deyil ki, 100% burada mütləq ucuz satılacaq. Yox, bilirsiniz ki, qiymətlər məhsulların çeşidlərinə asılı olaraq dəyişir. Sadəcə biz qiymətlərin daha aşağı olması üçün şəraiti yaratmışıq. Şəraiti yaratmışıq və apardığımız monitoring nəticələri də göstərir ki, nəticə itibarilə məqsədimizə nail olmuşuq. Və vətəndaşlar ayın 19-da daxil olmaqla 19-dan qədər bu 3 nöqtədə yarmarkalara gələ bilərlər və bayram bazarlıqlarını edə bilərlər. Buradan uduşlu çıxan həm alıcılardır ki, daha keyfiyyətli orqanik məhsulu daha ucuz qiymətə alırlar. Həm fermerlərimizdir ki, məhsullar satmaq üçün bir alternativ bir satış platforması əldə ediblər. Həm də təbii ki, insanların rifahından razı qalan dövlətdir. Çox sağ olun, təşəkkür edirəm Vüqar müəllim. Qeyd edək ki, bizimlə həm söhbət olan şəxs Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov idi. O bizə bugündən artıq başlayan Novruz yarmarkası haqqında məlumat verdi. Yəni, yarmarkanın keçirilməsinin əsas məqsədi nədir? Burada hansı çeşiddə məhsullar təqdim olunur və bu məhsullar daha çox hansı məhsullardır? Bir daha nəzərinizə çatdıraq ki, artıq bugündən etibarən Novruz bayramı ilə əlaqədar olaraq Kənddən Şəhərə adlı bayram yarmarkası təşkil olunub və bu yarmarkalar mart ayının 19-una qədər davam edəcək. Bakı və Abşeronda 3 fərqli zonada. Realı izləməkdə davam edin.